Azərbaycan Respublikasının Qarabağ müharibəsi əlilləri, veteranlar, şəhid əlilləri, İctimai Birliyin Tozrayon şöbəsinin sədri, 2-ci Uruq Qarabağ müharibəsi əlili Əliyev Ələddin Həsənoğlu. Ulu Öndər Heydər Əliyevin il dönümü mərasimi Tozrayonda çox yüksək səviyyədə qeyd olundu. Belə ki, rayon ictimaiyyəti, rayon icra aparatı və onun bütün rayon əhli bir nəfər kimi Heydər Əliyevin anım günü onun abidəsini ziyarət edərək gül çiçək dəstələri qoydular və ulu öndərə Allahdan rəhmət dilənildi və onun adına İhsan süfrələri açıldı, təşkil oldu. Mən ona görə Tozrayon İcra Hakimiyyəti başçısına, Tovşin Hüseynovlarına öz minnətdarlığımı bildirirəm. Ulu Öndərin il vəfatının il dönümünlə bağlı rayonda gözəl tədbirlər keçirildi. Belə ki, Ulu Öndərin həyat və yaradıcılığından danışıldı. Ulu Öndər Azərbaycan Respublikasına Respublikasında gedən hərbi məsuliyyətin qarşısını aldı. 1990-cı il yanvar ayının 21-də o Moskvada Azərbaycan səfirinin gələrək mətbuat konferansı keçirdi və Azərbaycan xalqının əhalinin hüquqlarının pozulması və əhalinin kütləvi şəkildə qırğınının qarşısına alınmasında Sovet hökumətinə öz layiqli sözünü və cavabını verdi. Ulu Öndər Azərbaycan Respublikasına gəldiyi bir vaxtda Azərbaycan Respublikasında çox çətin, acınacaqlı, ağır günlər yaşanırdı. Sizin andırım mən Ulu Öndər Azərbaycan dövlətinə gəlməsəydi, Azərbaycan xalqı müsibətlərdən, belalardan, hüquqların tapdalanmasından qorunması mümkün deyildi. Ulu Öndər Azərbaycan hakimiyyətə gələndən sonra o, birinci, əhali arasında hüquqlarının qorunmasını bərpa elədi, insanlığa azadlığı bəxş elədi və mənfur Ermənistanla atəşkəs rejiminə getdi və atəşkəsiz saxladı. Və ondan sonra Azərbaycan dövlətinin çəklənməsi üçün və Azərbaycan hökumətinin bərqərar olub bugünkü günə gəlib çatmasında Ulu Öndərin böyük işi oldu. Mən fəxr edirəm ki, mən elə bir dövlətdə yaşayıram ki, Ulu Öndərin qurmuş olduğu Azərbaycanda mən yaşayıram. Ulu Öndər bizim üçün əvəz olunmaz şəxsiyyətdir, ümumi milli liderdir və biz onun həmişə abidəsinin qarşısında baş əyirik və ona rəhmət diləyirik. Ulu Öndərin hərbi münasibəti birinci şərti oydu ki, güclü ordu olmalıdır. Güclü ordu olması üçün də nizam-intizam bərpa olunmalıdır. Nizam-intizam olan orduda həmişə qələbələr var. Ordu bir komandanlığa tabi olmalıydı. Çox səhvçilər olsun ki, Heydər Əliyev hakimiyyətə gələnə kimi Azərbaycanda xaosuydu. Hərənin arxasında bir silahlı dəstə vardı. Onlar respublikada istədikləri kimi hərəkətlər edirdi. Amma bugünkü gündə Heydər Əliyevin qurmuş olduğu orduda nizam-intizam var. Şəhər və kəndlərdə başı açıq, ayağı yalın, biz əsgərlərə rastlaşmırıq. Çünki nizami ordu yaranıb Heydər Əliyevin sayəsində və onlar öz hərbi hissəsində xidmətlərini başa vururlar. Ulu Öndər mənim yaddaşımda ölməz bir şəxsiyyət, böyük bir insan, əvəz olunmaz bir şəxsiyyət kimi mənim yaddaşımda yaşayır. Şəhid olanlarda şəhidlər bizim yadımızdan çıxmır. Onlar bizim ant yerimiz və onlar bizim üçün müqəddəsdir. Hər bir böyüyən Azərbaycanlı gənci Azərbaycan Respublikasının torpaqları uğrunda, onun
olursa biliyorum ki hem bu işlerde şahit olur ve onlarla onlar fəxr eləməlidir ki Azərbaycanın belə sayısız qəhrəman olanları var, igidləri var. Ki heç olmasın biz bugün yaşadığımız torpaqda onların sayəsində sərbəst və rahat yaşayırıq. Həsən, o rəhmətli Həsən hər posta gəldikcə mən bir o qədər rahat olurdum. O gecəni mən rahat yata bilərdim. Çünki o qədər etibarlı insan idi ki sinandırım postları yoxlayarkən yəni ki post, birinci postun sonuncu posta gedib gələrdi biz kimsə içərdi bir də təkrar gedərdi. Mən o insana o qərtə inanırdım ki, mən elə oğullarla fəxr edirdim ki, bizim hərbi hissədə Həsən kimi qorxmaz, cəsarətli, qeyrətli olanlar çoxdur. Onu gördəmişə posta duranda, ayıq-sayıq durmaq. Mən onların ruhu qarşısında baş əyirəm. Baş əyirəm ki, bizim belə qəhrəman olanlarımız var. Devlət tərəfindən şəhid əlilər üçün, Qarabağlılar üçün mənzillər dikilib paylanılır və onlara imtiyazlar verilir və kompensasiyalar verilir. Bu da Ulu Öndər Heydər Əliyevin səyi nəticəsindədir. Onun uzaq görən siyasət nəticəsindədir ki, şəhid və əlillərə həmişə onların xatirələri əziz tutulmalıdır, yad olunmalıdır və onların mənzillə, maşinlə təmin olunmalıdır. Devlətin öndə olan işləri birinci bunlardır. Toğuz rayonunda Qarabağlılarına, şəhid əlilərinə fərdi və zan yaşay formasında olan yüksək mərtəbəli evlər 100 nəfərdən artıqdır. Haradasa bir 50-yə yaxın da Qarabağ əlinə avtomaşınlar verilmişdi, hədiyə olunmuşdu. Mən belə istəyirəm ki, cənab prezident İlham Əliyev bunu öndərin layiqli davamçısıdır. Eyni bunu öndər kimi cənab İlham Əliyev də Qarabağ əlilərinə, şəhid əlilərinə mənzil tikdirib və payladır. O cümlədən Qarabağ əlilərinə avtomaşın da paylanılır. Azərbaycan Respublikasının veteranlarına həyatiyanın torpaq sahələri bir dəfəlik verilir. Hərbi xidmətə gedəndə hələ 18 yaş tamam deyil, bacım oldu. Getdi o da Ağdara'da ermənilərlə döyüşdə şəhid oldu. Şəhidlərlə bağlı onu deyə bilərəm ki, onların hər biri illərlə gedən müharibənin qəhrəman oğullarıdır. Çünki şəhidlər, o oğullar ki, şəhid oldu, onlar digər insanlardan, digər əsgərlərdən fərqli olaraq döyüşdə qorunmaz, cəsarətli, igidli, yad elilərin Azərbaycan torpağına əyğı dəyməməsi üçün önə qaçan, öndə döyüşən, öndə vuruşan qəhrəman oğullardır. Təşkilatla bağlı onu deyə bilərəm ki, mən Ulu Öndərə çox minnətdar olmuşam və bugün də onun ruhu qarşısında baş əyirəm. Nə yaxşı ki, Ulu Öndər
O hərci məslik devrində, müharibənin ağır acınacaqlı vaxtında hakimiyyətə gəldi. O, Azərbaycanda olan şəhidlərin qarşısını aldı. Onun səyi nəticəsində atəşkəs elan olundu və nizami ordu quruldu. Teliman iri cüssəli boylu puxunlu bir oğlan idi və bu gün də var. Həmişə mən ondan nizam insanı tələb edəmişəm. Rus ordusunda starşına rütbəsindən gəlmişdi. Çox sonradan da müharibəyə qatıldı. Azərbaycanın müharibədən olunmamış müharibə günündə gəldi könüllü olaraq. Döyüşə gəldi. Mən ondan nizam insanı tələb elədim. O da öz qabiliyyətindən, özünün mənliyi ilə, özünün mərdliyi ilə qorxmaz, qoçaq nizam insanlı bir əsgər oldu. Ağır gedən bizdə Sulu Yüksəkliyində adında bir yüksəkliyi vardı. O yüksəkliyi ermənilər almışdı. Təkrarən iki gündən sonra qayıtdıq o yüksəkliyi biz aldıq. Həmən günü bir neçə oğullarımız şəhid oldu, bir neçələr yaralandı. O yaralananların içində Teliman da var. Çünki protivnikin canlı qüvvəsi aşağıdan bizim pozisiya sarı qalxırdı. Mən ona göstəriş verdim ki, get gör nə məsələdir. O qranat atanı da götürdü, getdi. Həqiqətən gördü ki, protivnikin canlı qüvvəsi və BMP-1 bir də avtobus bizim yüksəkliyə doğru gəlir. O qranat atandan istifadə edərək protivniki geri oturtdu. Və protivnik həmən yüksəkliyi alan günü səngərlərin uç baş hissələrinə protipexotun nacinoy minələri qoyubmuş. 3-cü, 4-cü sənariyyədə götürüb atan moment Teliman orada miniyə düşdü və qıçasının birini itirdi. Bugün o qıçasının birini itirməsinə baxmayaraq öz vətən üçün həqiqətən də özü canlı olaraq orqanının bir hissəsini ölü olaraq torpağa verməsinə baxmayaraq o öz qeyrətində, öz cəsarətində, öz şücaətində qalaraq bugünkü gündə Ali Baş Komandan əmr versə biz onun canla başının əmrini yerinə yetirməyə hazırıq. Biz özümüz də əlillər olsun, digər veteranlar olsun gündəlik çalışırıq, bir-birimizdən əlaqə saxlayıq, bir-birimizdən görüşək. Bugün Teliman Ulu Öndərin, Heydər Əliyevin sayəsində, onun səyi nəticəsində əlillər və şəhid ailələri üçün tikilmiş binada 3 otaqlı bir mənzillə təmin olunur. Ona görə də Ulu Öndərə təkrarən mən rəhmət diləyirəm. Onun bu respublika əhalisi üçün, bu respublika üçün gördüyü gözəl işlərin qarşısında baş əyirəm. Vətən mənim üçün hər şey. Ana, vətən, yaşadığımız nəfəs aldığımız torpaq, yaşadığımız məkan, vətən. Əlil olandan sonra hökumətimiz, dövlətimiz təqaüdlə təmin edib birincisi, maşın verib, prezidentimiz, dövlətimiz minik maşını. Gördüyünüz bu 3 otaqlı mənzili dövlətimiz tərəfindən təmin olunmuşam. Elə, çox minnətdarım dövlətimizə, hökumətimizə. Ulu öndərimiz Allah rəhmət eləsin Heydər Əliyevə. Dünən Qarqaraz ilə anım günü münasibəti ilə yığılmışdır rayonun mərkəzində. Hamımız fəal iştirak elədik. Baxmayaraq ki, bizim fiziki çatışmamazlıqlarımız var, amma biz həmişə belə yerlərdə çox aktiv iştirak edirik.
Bir növ borçlu və şirin ruhu qarşısında biz bütün Azərbaycanlılar demək var ki. Cənab icra hakim başçısı tərəfindən dünənləri bütün rayon, yəqin ki, onun cənab icra hakimin başçısının sərəncamı nəticəsində olmuşdur. Bütün rayon işçiləri, Qarabağ Əllər Cəmiyyəti fəal iştirak elədik. Ulu Öndərin heykəli qarşısından gül qoyaraq keçdik, baş əydik. Sonra Dastan adlı şallıq ev var orada. Ulu Öndərin adına ehsan verildi. Bir 300-500 nəfərlik. Belə. Heydər Əliyevin, Allah rəhmət eləsin, dövlət başçısı olanda biraz mən onda uşaq idim. Çox belə siyasət nəzərlə başım çıxmadı, amma pis yaşamamışıq. Həmişə xalqın önündə olub, həmişə xalqını fikirləşib, xalqın dayağı olubdur. Heydər Əliyev mənim yaddaşımda uca boylu. Mən onu şəxsən həqiqətən üzbəyüz görməmişəm. Amma televiziyada baxmışam uca boylu, cüssəli, sözünü mətin deyən, çox ağıllı, dərrakəli, iti uzaq görənliyi ilə həmişə seçilibdir ağlınla. Belə qalıb mənim yaddaşımda. Nəzər? Heydər Əliyev haqqında mən... Yadımdadır, müharibə illəri 94-cü il idi, 93-cü il. Bir də dedilər ki, jurnalist gəlib, yəni Suluda idik. Jurnalist gəlib, onda da Azərbaycanda belə hərc-məclis yaman çox düşmüşdü. Bizə dedim, olar mı bizə kəlmə sözdür, bəlkə babamız gəlib, bu millətə indən sonra bir gün doğa, baba bəlkə bu milləti düzəldə. Bir dənə xatirimdə bu qalıb, şimdi o kişinin, başqa mənim xatirə nə deyim mən? Bütün onun xatirələri Azərbaycanda hər yerdədir. Ev verilibdir, maşın verilibdir. Qarabağ ərəli, ümumdünya beynəlxalq ərəllər günü münasibəti ilə həmişə bizi yada salırlar. Razıyam dövlətimdən, hökumətimdən, nə deyim özcə? Yetirməsidir, onun siyasi kursunun davamçısıdır. Cənab Prezident, ölkənin güclü olması üçün, ölkənin çiçəklənməsi üçün var gücünlə, səylə çalışır ki, Azərbaycanda bütün insanlar xoşbəxt yaşasınlar, Azərbaycanda bütün insanlar xoşbəxt olsunlar. Mən onu da demək istəyirəm ki, bizim ölkənin başçısı kimi humanist, gözəl, devlət başçısı Allah Tala hər devlətə bəxş eləmir. Onu Azərbaycana bəxş edib ki, o ulu öndərin oğludur və onun siyasi davamçısıdır. Yeganə Azərbaycanın bölgəsidir ki, Toz rayonu. Daha Sovet İttifaqının tanıdığı xəritə ilə götürəndə bizim pozisiyalarımız 93-cü ildən bəri olaraq irəliyə-irəliyə gedir. Sovet İttifaqının tanıdığı xəritə ilə götürsək, Ermənistanın torpağında yerləşir bizim pozisiyalar. Bir qarış torpaq vermədi, o da niyə verilmədi? Düzdür, biz vuruşduq. Xalq bizə minnətdarını bildirir. Amma biz nəyin şotuna vuruşduq, nəyin hesabına, kimin hesabına vuruşduq, onu deyim sizə. Arxaya baxanda ki, arxada əlində çətmən analarımızı, bacılarımızı görürdük. Onda bilirdin ki, hə, qorumağa dəyər bu vətəni, bu anıyı, bu qeyrəti qorumağa dəyər. Amma mən indi bilirsin, biz Qarabağda da olduq, bilmirəm nə təhli siyasət edir, nə elərlər. Arxa boş qalanda adamı vahimə basırdı ki, mən kimi qoruyuram burada, nə təhli qoruyuram? Söhbət onu, toz imin o şota qaldı ki, tozlu analar, bacılar, uşaqlar əlində çətmən, yava toxu bizi buraxmadı. Bizim arxamızdaydı, biz arxamızı oraya söhkədik, düşmənlə də vuruşduq. Yəni ona görə deyirəm ki, həqiq mənada Toğuz rayonunun xüsusi dəsti xətti var bu müharibədə. Toğuzun qəhərman oğlanları çoxdur, çox şəhid vermişik, Qarabağ əllərimizin sayı da çoxdur. Hələ indi Allaha qurban olun, müharibədə hər hərinin bir qisməti var. Birimiz canımızı itirdik, birimiz sağlamlığımızı itirdik. Zat o mənəviyyatımız, torpağımız yerindədir. Anamızda, atalarımızın, babalarımızın qəbrinin üstə gev gələ bilirik hələ. Əsas məsələ budur. Bəlkə mən onu demək istəyirəm ki, müharibənin də öz gözəl anları var idi. Bir asraf qeyib, kapitan, saldat, 6 nəfər bir asraf qeyib, üzr istəyirəm, inəyin sidinin altından götürdüyüm, belə deyim də, asraf qanı yoxdur, çət tapılmaz, siqaret müharibə deyirsən ağzında.
birbirimiz tarihe da birbirine ihtiyacı o kadar toz toprağa paylaşmışız. Bak bu kadar bir Astafkan'ı beş nefere hortum hortum alıp çekmişiz. Niye dolmasın? İneğin ayağının izinden su içmişiz. Makiyi böyle ağzıma tutup su içmişiz. Böyle güzel anlar var idi. Hem de onda biraz daha birbirimizin kaderimizi çok bilirdik. Bugün her şey biraz sadeleşir, adeleşir, niyeyse. Gene canlar sağ olsun, müharibə yoldaşlarımız birbirimizi hemşe biz regulyar, demək olar ki, həftədə 10 gündə bir yaxşı qardaşlar, yoldaşlar var, bir-birimizin qədərimizi bilənlər. Yığışırıq ya bizə, ya bir çıxarxanada, ya bir stalovada. Ərlər günü biz dövlətin canı sağ olsun, dövlət söhbəti, hökumətimiz var olsun, bu başqa. Amma özümüz yığılırıq, bir də görsən, deyirək, bir bizim bayramımız, ad günümüzü təzdən qeyd edirik, bax, belə şeylərimiz var bizim. İkinci qrup Qarabağ əhli, Xalid Məmmədov. Bu evi 2008-ci ilin sentyabr ayının 26-sında almışıq. Bu ənənəni ulu öndərimiz Heydər Əliyev cənablar tərəfindən qoyulmuşdu. Çox şükürlər olsun ki, o insan hakimiyyətə gəldi. Yəni, bir əlil kimi hər bir burada mənlə duran yoldaşlarım, dövlət qayğısından, dövlət tərəfindən ona göstərilən etimadı, dövlət tərəfindən ona göstərilən qayğını özündə hiss elədi. O cümlədən avtomobillər avtomobildən təmin edilməsidir, evlə təmin edilməsidir. Hamısı o kişidən başladı. Vaxtı pensiyalarımızın gəlməsidir. Bəli, vaxtı vaxtında pensiyaların verilməsidir. Bu, mən indi Azərbaycandan qıraqda doğuram, orada istər-istəməz əlilərdən görüşürəm, Gürcüstanda, Rusiyada, orada bizə göstərilən əlilərə, biz əlilərə göstərilən qayğılar, məsəl üçün, o dövlətlərdə yoxdur. Bunu haradasa burada duran şəxslərdən heç kəs istəməz də əlil olsun. Və yaxud biz əlil olanda bu nəyəsə göz altına alıb biz əlil olmamış. Amma bugünkü günü biz əlilərin qədərinin belə bilinməsi doğrudan da bizə fərəhsi doğurur. Allah rəhmət eləsin. Yaşamağa dəyər. Bəli, yaşamağa dəyər. Bu hakimiyyətdə yaşamağa dəyər. Allah rəhmət eləsin. Böyük ailədə atamız olacaq. Cəmiyyətimizin sədə də bizim atamızdır. Anamızdır, həm də anamızdır. Həm starşınamızdır, həm komandirimizdir. Bəli. Allah rəhmət eləsin. Ümumilli deyirimiz. Dünya şöhrətli deyirdi. Hamı razıdır, biz də razıyıq. Allah can sağlığı işte. Böyük bir nümunə idi. Nəvələrin özlərindən ayrıq. Dünyalarındır bizdə. Biz Şəhsətinin hökumətindən dövlətindən razıyıq. Razıyıq. Cər kimi razıyam, lazım olsa yenə döyüşməyə yenə hazıram. Bir addım geri çəkilməyi bacarmayan adamlardır. Sağ olsun.